Ben problemi bilsen var. Biz Cənab Prezident, bizim Azərbaycanın Cənab Prezidenti, mənim düşünüm o canım qurbandır. O bizim Cənab Prezident hər bir xalqın, hər bir xalqın arxasında dayanan bir insandır. Biz həmişə ömrü boyu onun arxasında dayanmışıq, dayanacaq da. Amma burada bu Abşeron rayonunda bu dələduzlar var, maşinlilər var. Mən elə icra başçısını götürürəm burada, İradə xanım. Bu Allahın verdiği bu göl, duzdur. Bundan xalq istifadə edir, heyvanı işlədir, özü xalq öz işlədir. Bunun Allah verdiği bu təmiz, təbii sərvəti heç kimin ixtiyarı yoxdur ki, onu satsın. Bax, mən baxdım, bax, bu zabalar o başlaydı, o evlər o başlaydı. İndi gəlmişəm, evlər duz örtüyüb, bütün duzların duz gölünü, təmiz üstünü örtüb. Torpaqlar satılır, rüşvət alınır burada, torpaqlar satılır. Cəmaatı alladılar. Nə qədər nə istəsən bu Abşeron rayonunda, bu İradə xanım. Bir dəfə mən bunun icrasında olmuşam. Mən ona demişəm, xəbərdarlıq elədim, tutum çıxış elədim ki, gölü, duz gölünü, Allahın verdiyi sərvəti onu satmaq olmaz. Xahiş edirəm, bunu son qoyum. Hələ o gündən, bu günə indi gəlmişəm. Ondan bura bir 5-6 hektar yer ucu yenə də satılır. Cəmaatı alladılar, duz gölünü satırlar, rüşvəti alırlar. Cənab Prezident, sizin bilmək xahiş edirəm. Xahiş edirik, bu rüşvət xorları yığışdırın, xahiş edirik. Bu İradə xanım kimisi, yox, bu Sumqayıtın o icra başçısı var, Zakir Fərəcov. O qabaq Abşeronda işləyirdi, hektarlarla torpaqları satdı. Yerinə qoydu, yanında işləyən yanına qoydu, İradə xanımı qoydu, getdi. Bu rüşvət xoru, cəmatı saymır, polislərlə, prokurorla hədəliyir, evlərini söhtürür, evlərini damıdırır. Xahiş edirəm, Cənab Prezident, qurban olaram sənə. Həmişə sənə dəstək veririk, həmişə də arxasında dayanmışam. Bu rüşvət xorları rədd elə getsin başımızdan. Bax, bu duz. Bu duz Allahın verdiyi sərvət işıqsa. Allahın verdiyi sərvətdir. Bunu xalq bundan istifadə edir heyvanlardan. Bunun insanına gərək vicdan ola, insanına gərək qeyrət ola. Bu sərvəti, bunu Allah verir, bunu heç kim yaratmıyor. Allahdan başqa, bu xalqındır. Bunu sən üstünə zirzibil tökəsən, bunu düz üstünə örtəsən, bunu satasan, öz pul qazanasan. Heç bunu Allah götürərmi, Cənab Prezident? Xahiş edirəm mən səndən. Dönə-dönə xahiş edirəm. Bu rüşvət xorları yığ, sizə dəstək veririk, həmişə də arxında dayanmışıq. Problem vallaha, bura mənim hasarımdır, özüm də burada yaşayıram. Yəni, evim var burada. Ağaç da dəhmişəm yaxşı, nə bilim, kiçik sahibkarlıq üçün kiçik bir sext itirmişəm buradakı, nəsə bir iş görüm ailəm üçün. 5-10 nəfər işçi çalışdırım orada, 500 manat çörəklərin aparsınlar. Yəni, imkan vermirlər mənə. Buranı da almışam bələdiyyədən o vaxtı. Rafi adlı maklir var, ondan almışam. İndi qardaş, bura sənət çıxardı, var 15 hektar, bu düz gölünə. Bir də o evlərin altına sənət çıxardıblar. 15 hektar, bax, o pişib belə gedir. Düz gölüdür, bax, bu formada. Ola, heç o evlərin yəsində xəbəri yoxdur ki, yəni altında bunun sənət var. Hamısında saxta sənət verirdilər. Yəni, sənət əsas bundadır. Hacı Fazıl adlı şəxsdir. İndi mənə də deyir ki, qardaş, söy mənim yerimi. Ya 80.000 verməlisən, ya da yeri söyməlisən. Mən də deyirəm ki, buranı mən o vaxt alanda 500 manat idi sotu. Mən buranı bələdiyyədən almışam. Yəni, bələdiyyənin baş sədrindən də, xalədindən. Buranı mən alala, hasar olala, ev olala, mən burada yaşaya-yaşaya, 2017-dən, işıq pulu ödüyürəm, su pulu ödüyürəm. Niyə bura sənət çıxardırlar? Elə satırlardı, mənim özümə satarlardı da. Bir-ikincisi də ki, mən buranın pulunu vermişəm axı. Heylə məndən bir pul alır, təzdən gedib buna bir sənət çıxardım. Vallahi, qalmışıq belə Allah haqqı. Dərdimizi biz başçının yanında da olmuşam. Başçıya da demişəm. Deyir, get nə bilirsən elə da. Deyir, ölkə bizimdir da. Başa düşürsən. Ölkə deyir, bizimdir. Siz kimsiniz? Heç kimsiniz. Bir dənə bizim çarəmiz qalıyıb özümüzü öldürək. Vallahi, başqa yolumuz yoxdur bizim. Biz neyniyək, nə tər yaşayaq. Vallahi, cəmaatdan da utanır adam. Keçirsən, o yüzə keçirsən söz atırlar. Bu yüzə keçirsən, hamısının altında xarici maşın. Saymırlar, söz atırlar, vecini almırlar, deyirlər, bura bizimdir, Azərbaycan bizimdir, deyir. Mən bir dənə Cənab Prezidentdən xahiş edirəm, Mehriban xanımdan xahiş edirəm ki, bir dənə araşdırsınlar onların dalında kimlər durur. Verilməli idi bizə.
torpaq əlimizdə 5 mal pul var idi. Un aldıq, torpaq aldıq. Getdik mal qaran, 5-3 dənə malımız var idi. Un satıq, bir damka yaratdıq ki, içinə girək. İndi deyirlər ki, o yol yoxdur. Bizim də ya malımız yoxdur, ya qoyunumuz yoxdur ki, gedərsə da bir vertolyot alaq. Biz bu qapımıza necə girək, biz onu bilmək istəyirik. Bizi aldadıblar. Səlimxan Rövşən. Səlimxan... Bələdiyyədir, Səlimxandır, Rövşəndir, bunlar hamısı əlbirdir. Rafiqdir. Rafiqdir, Rafiq makler var idi, odur. Yəni, bizi aldadıblar, biz dərdimizi kimə deyək, onu bir dənə bilmək istəyirik biz. Bizim problemimizi həll eləmək lazımdır.